Yeri gəlmişkən, yaxın vaxtlarda Bakının Pirallahı rayonunda məcburi köçkünlər üçün qəsəbə istifadəyə veriləcək. Ümumilikdə bu il 6000-dən çox məcburi köçkün ailəsinə yeni mənzillərin verilməsi nəzərdə tutulub. İndiyədək isə 300 minə yaxın məcburi köçkünün mənzil şəraiti yaxşılaşdırılıb. Əməkdaşımız Əntiqə Fəracova belə ailələrdən bir neçəsinin qonağı olub. Ermənistanın ölkəmizə təcavüzü nəticəsində 1 milyondan çox vətəndaşımız öz yurd yuvalarından didərgin düşüb. Zəngilan rayonundan məcburi köçkün olan Elnara İskəndarova kimi bir müddət çətin şəraitdə yaşamağa məcbur qalan İskəndarovlar ailəsi 2018-ci ildə yeni salınan Qobu Park yaşayış kompleksinə köçürülüb. Yəni ailəmizdə mən rayondan gələndə 8-ci sinifdə oxuyurdum. Ailə burada qurmuşam, 3 övladım var. Bugün 12 il ərzində yalnız zirzəmdə çox əziyyət çəkmişik. Nə bilim, zülümümüz çox böyük olubdur o zirzəmdə. Şükür Allaha, bugün günə şükür. Yəni, cənab prezidentimizə öz dərin təşəkkürümüzü bildiririk. Qaçqınları yəni bu cür qayğı ilə yanaşır. İskəndarovlar ailəsi kimi indiyədək 300 minə yaxın qaçqın və məcburi köçkünün mənzil şəraiti yaxşılaşdırılıb. Son bir ildə Bakı, Sumqayıt şəhərlərində, Abşeron rayonu ərazisində 5 yeni yaşayış kompleksi istifadəyə verilib. Bizim ailə Füzuli rayonundan qaçqın düşdü, Böyük Bəhmənlidə. Bütün Füzuli rayonu 93-cü ildə Böyük Bəhmənlidə məskunlaşdı. Çox gözəl şərait yaradıb dövlət başçımız. Hər şey gözəl. Məsələn, belə şərait insanlar üçün yaradıb. İki otaqlı ev veriblər. İçində hər cür şəraiti, yəni soyuducusudur, oxuna mebelidir. Hər şəraiti, suyudur. Çox gözəl şərait yaradıblar. Hər vaxt dövlətimizə minnətdarıq. Hələ də əllərindən gələn nə varsa yaxşılıq eləyirlər ki, qaçqınların, köçkünlərin vəziyyəti yaxşı olsun, yaxşı yaşasınlar. Maaşların artırılmağını qeyd eləyib. Nə bilim, pensiyaların artırılmağını qeyd eləyib. Bunun hamısı bizə köməkdir. Təkcə ötən il 6000-ə yaxın məcburi köçkün ailəsinin mənzil məişət şəraiti yaxşılaşdırılıb. Bu istiqamətdə işlər davam etdirilir. 6000 ailəyə qədər bu illəri məcburi köçkün evlə təmin olunacaq. Bu yaxın günlərdə Bakı şəhərinin Pirallahı rayonunda qəsəbəmiz hazırdır. Yaxın günlərdə cənab prezidentə təqdim olunacaq. Ondan sonra rayonlarımızda, Şirvanda, Kürdəmirdə, Göyçayda, Göygöldə, ondan sonra yaxın zamanlarda Gəncədə başlayacaq. Beyləqanda bir 146 fərd evli mənzil qəsəbəmiz tamamilə təvcəyə artıq komitəyə təhvil verilib, artıq biz rəhbərliyə təqdim edəcəyik. Beləliklə, bölgələrdə görülən işlər çərçivəsində Beyləqanda 146 məcburi köçkün ailəsi üçün fərdi yaşayış evlərindən ibarət qəsəbədə, Şirvanda yataqxanalarda məskunlaşmış 685 məcburi köçkün ailəsi üçün 13 ədəd 9 mərtəbəli yaşayış binasından ibarət məhəllədə son tamamlama işləri aparılır. Soydaşlarımız isə doğma yurd yuvalarına qayıtmağı səbirsizliklə gözləyirlər. O günkü gün nə qədər ki bu evin həsrətini çəkirdik ki, şəraitimiz yaxşılaşsın, ondan da çox-çox qat-qat gözləyirik ki, torpaqlarımız alınsın. Biz arzulayardıq ki, amma bizim Qarabağ torpağımız alınsın, öz torpağımıza gedək. Elə bu arzunun tezliklə reallaşması ümidi ilə Əntiqə Fəracova, Sehrad Azadoğlu, Xəbərlər.